Ümumdünya Səhiyyə Təşkilatı Mpox virusuna qarşı ilk vaksini təsdiqləyib. MVA-BN adlı vaksin Danimarkanın Bavaria Nordis biotexnologiya şirkəti tərəfindən hazırlanıb və üst tərəfindən ilkin təsdiq siyahısına daxil edilib. Üstün baş direktoru Tedros Ghebreyesus qeyd edib ki, bu, həm Afrikadakı mövcud epidemiyalarla, həm də gələcəkdə xəstəliklə mübarizədə mühüm addımdır. O, vaksinin 18 yaşdan yuxarı insanlara 4 həftə arayilə 2 dozada tətbiq oluna biləcəyini vurğulayıb. Qeyd edək ki, virus yüksək hərarət, baş ağrısı, kürək əzəli ağrıları, şişkin limfa düyünləri, yorğunluq, üşütmə və dəridə su çiçəyi kimi qabarcıqlara səbəb olur.